Son günlər şimal-qərb bölgəsində ilanlar aktivləşib. Artıq həyətlərdə, hətta evlərin içərisində belə ilanlar insanlara hücum çəkir. Bu dəfə qaxda az yaşlını ilan sancıb, ancaq zəhərini yerdə bilməyib. Qax rayonunun Üzümlü kəndində yaşayan Camalovlar ailəsinin 2 yaşlı övladı Rəhəm Camalovu ilan sancıb. Hadisə az yaşlı evin həyətində oynayarkən baş verib. Uşağın babası deyir ki, ilanın nəvəsini sancdığı yerdə bugünə qədər çox sayda ilan müşahidə ediblər. İlan sancan uşaq dərhal Qax rayon mərkəzi xəstəxanasına çatdırılıb. Müayinə zamanı Rəhim Camalova sağ əlindən ilan sancması məlum olub. Xəstəxananın reanimasiya şöbəsinə yerləşdirən Rəhim Camalova lazımi tibbi yardım göstərib və məlum olub ki, ilan uşağının qoluna dişini batırsa da zəhəri tökə bilməyib. Vəziyyəti stabilləşən 2 yaşlı Rəhim evə buraxılıb. Tez qayıtdı, dedi, vurdu deyə söylədi. Dalınca anası çıxan görübdü orada ilan var. İlanı öldürdü, elə biz bilməmişik, nədən olub, nə sakin, nə olub. Ondan sonra uşaq təkrar o ilanı görəndə başladı qorxusundan qaçıb ağlamağa. Ondan bildik ki, ilan vurur. Daha biz də təcili yardım çağırdıq, həm buradan maşınla getdik, yolasa olsunla maşın gəldi qabağına, qabağladı bizi. Apardı şeyə, xəstəxanaya, malik eylədi, sağ olsunlar. İndi yaxşıdır. Burada sancıb, burada? Ha, elə burada sancıb, burada. Yəni burada oturduğunuz yerdir də? Hə, də burada çay körək yediği yerdir də, indi bu evin içi demək olar da. Vəbşə, ilanlar çoxdur, həddən çoxdur.